Azərbaycanda 800 gün qeyri-iş günü olacaq. Qafqaz Info xəbər verir ki, iş və istirahət günlərinin ardıcıllığını təmin etmək məqsədi ilə 2020-ci ilin 27 may iş günü ilə 31 may istirahət gününün yerləri dəyişdirilib. Bununla bağlı Baş nazir Əli Əsədov müvafiq qərar imzalayıb. Qərara əsasən, xüsusi karantin dövründə xüsusi iş rejimi olaraq 2020-ci il 29 may tarixi, habelə 6 günlük iş həftəsində çalışanlar üçün 23 və 30 may tarixləri qeyri-iş günləri müəyyən edilib. Müəyyən edilib ki, bu qərarın 1.2-ci bəndində nəzərdə tutulan qeyri-iş günləri üçün işçilərin əmək haqqları saxlanılır. Xüsusi iş rejiminin tətbiq edilməsi ilə əlaqədar 2020-ci ilin istehsalat təqvimi və iş vaxtı norması dəyişdirilmir. Qeyd edək ki, 24-25 may Ramazan bayramı, 28 may isə Respublika günüdür. 24 may tarixi həftənin bazar gününə təsadüf edir. Bu səbəbdən həm 5 günlük, həm də 6 günlük iş həftəsində çalışanlar üçün 26 may tarixi də qeyri-iş günü hesab olunur.